Müstəqillik bayramıdır bugün sənin Azərbaycan. Xoşbəxt gülər məqamındır, yoxdur təmin Azərbaycan. Bugün sərbəst bir ölkəsən, qonşulardan sən öndəsən. Uğurunda böyük əhsən, saftır şənin Azərbaycan. Dünyaya səs salıb adın, şərəfiylə sən ucaldın. Dirəyindir hər övladın, ucal mətin Azərbaycan. Neftin, qazın bir məlhəmdir, düşmənlərə min ələmdir, dostlarına çox kərəmdir, sədaqətin Azərbaycan. Günü gündən ucalırsan, ucalıqdan öc alırsan, solmaz dəmir qocalırsan, yeni dərin Azərbaycan. Azərbaycan, Azərbaycan.